Günden itibaren paytaxtımız Bakıda kentten şehre adlı yarmarka başlayır. Tez tez baş tutur bu yarmarkalar. Bəli. Demek havalar düzelen kimi biz düşünürük ki bak, bu tipli yarmarkaları həm elə tamaşaçılarımıza çatdıraq, kentten şehre, şehirden kentte kış yarmarkaları, yay yarmarkaları görəsən, bu tipli mövsümü uygun edirik. Görəsən bu dəfə hansı ərazilərdə quraşdırılacaq? Hər dəfə dəyişir. Vaxta kimi devam edəcək, hansı məhsulların satışı olacaq? Gəl bu suallara əməkdaşımıza ünvanlayaq. Bəli, Asiman sabahın xeyir olsun. Haradasan və kentten şehre yarmarkası harada baş tutur? Topik ve Ayda her vaxtınız xeyir, tamaşaçılarımızı da salamlayıram. Bəli, biz hazırda kentten şehre yarmarkasındayıq ve bu yarmarka 4-5 iyun tarihlerinde təşkil olunur ve hafta sonu yarmarkalarıdır. Onu da bildirmek istedim ki, yarmarka 3 ərazidə təşkil olunub. Bizim hazırda olduğumuz ərazisi Nərmanov rayonu Fətəlxan Xoyski küçəsi 5'dir. Gənclik metrosunun yaxınlığındadır. Digər ərazilər isə Xırdalan şəhəri və Binəqədi rayonunda yerləşir. Daha etraflı məlumatı bizə kənd təsərrüfatı, kənddə şəhərə yarmarkası haqqında Aqrar Tədarük Açıq Səhmdar Cəmiyyətinin nümayəndəsi Qalib Bəhramov verəcək. Hər vaxtınız xeyir Qalib bəy. Salam, hər vaxtınız xeyir. Bəli, bugün və sabahdan artıq Kənd Təsərrüfat Nazirliyi tərəfindən Bakı və Abşeron arasında üç fərqli ünvanda yarmarkalar təşkil olunub. Biz hal-hazırda Gənclik metro stansiyasının çıxışında olan yarmarkadayıq. Gördüyünüz kimi səhər saatları olmasına baxmayaraq yarmarkada artıq müəyyən hərəkətliyi var və vətəndaşlar yarmarkamıza təşrif buyururlar. Yarmarkalarda müxtəlif ağartı məhsulları, toyuq məhsulları, ət məhsulları və müxtəlif mövsümi və qeyri-mövsüm meyvə və tərəvəzlər satışa çıxarılıb. Ümumilikdə hal-hazırda yarmarkamızda 45 regiondan 100 fermer iştirak edir və onlar təxminən 80-ə yaxın çeşiddə kənd təsərrüfatı və qida məhsullarını satışına həyata keçirirlər. Bir də məhsulların təhlükəsizliyi barədə yoxlanılır mı? Harada yoxlanılır? Mən qeyd edim ki, yarmarkada satışa çıxarılan məhsulların keyfiyyətinə birbaşa Azərbaycan Respublikası Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyi nəzarət edir və onların yarmarkamızda laboratoriyalar da var. Bu səyyar laboratoriyalardan vətəndaşlar faydalana bilərlər. Əgər hər hansısa bir məhsulun keyfiyyətinə şübhə edərlərsə, həmin laboratoriyalara yaxınlaşıb məhsulun keyfiyyət göstəricilərini tələb edə bilərlər. Təşəkkür edirəm. Bildirmək istəyirəm ki, səhər saatlarında hələ ki fermerlər yeni-yeni məhsulları almağa başlayırlar. Biz də istəyirəm ki, fermerə yaxınlaşaq. Burada alıcı var hətta, onun fikirlərini öyrənək. Hər vaxtınız xeyir. Salam, hər vaxtınız xeyir. Nə almışsınız? Bazarlıq eləmişəm. Çox gözəl, çox razı qalmışam. Ələl xüsus mən bu baldan çox razı qalmışam. Bu lerik balıdır. Lerik balıdır. Bundan mən neçə ildir dalbadal alver eləyirəm. Bu meşə balıdır, 40 manatlıq balı mənə 30 manata verilir. Ucuzdur yəni? İndirim elədi. Çox razı qaldım. Özdə datlı olmasa ikinci də gəlməzsən ki burada, düzdür. Demək dadı varsa gəlmişəm, mən ləzzəti var. Çox sağ olun, sağ olun. Allah sizdən də razı olsun. Allah dövlətimizi var eləsin, dövlətimizin başçısını var eləsin, İlham Əliyev var eləsin. Həmçinin burada istəyərdim ki, fermerə yaxınlaşıb və müxtəlif cür məhsullar var. Hansı məhsullar satışa çıxarılır, o barədə bizə məlumat versin. Hər vaxtınız xeyir. Hər vaxt, Səhv xanım. Mən gəlmişəm Cənub bölgəsindən, bal və bal məhsulları gətirmişəm. Əsasən limon öz həyatın malıdır. Bal bir arıçı kimi məsləhət bilirəm ki, təmiz may balı gətirmişəm, meşə balı gətirmişəm. Göstərə bilərsiniz mi bizə balı? Bəli, bəli, əlbəttə ki, göstərəm. Keyfiyyətindən əmin olmaq üçün hazırda balı yoxlayırıq. Bəli, bəli. Qiymətini də deyərdiniz bizə zəhmət olmaz. Qiyməti hər balda indirim eləmir. 40 manatlıq balı veririk 30-35 manata, 30 manatlıq balı veririk 20-25 manata. Limonun qiyməti astara limondur. Hardan gətirilir? Öz həyatı, bəli, bəli. Öz həyatım malı gətirmişəm. Yəni burada alıb satılan mal heç nə yoxdur. Öz həyatımdan gətirmişəm. Ədədi 50 qəpik. Çox sağ olun, təşəkkür edirəm. Bir daha bildirmək istəyirəm ki, fermerlər həm burada piştaxtalarla, avadanlıqlarla və tərəzi ilə pulsuz yəni təmin olunurlar. Hətta bəzi kənd təsərrüfatından olan, daha doğrusu fermerlərə burada logistik xidmətlər də göstərilir. Məhsullarını rahat şəkildə bura gəlib satışa çıxarılması üçün ən azından kənd təsərrüfatı məhsullarıdır. Daha sağlıqlıdır, daha ucuzdur. Gəlib tanış ola bilərsiniz əyani, hələlik isə
mənim çatdıracaqlarım bunlar idi. Sözü sizə ötürürəm. Təşəkkür edirik Yasiman bəli və birbaşa kəndinin əziyyətinin məhsuludur. Odur ki, siz də gedin, alın və faydalanın bu yarmarkalardan.